akşam saat 00:00'dan sonra yalnız Ağdam ve Tərtər istiqamətində sakitçilik olub. Cənubda isə erməni tərəfi humanitar atəşkəsə əməl etməyib və cavabını artıqlaması ilə alıb. Bunu cəbhədə olan jurnalist Səxavət Məmmədov bildirib. O qeyd edib ki, hazırda Ağdam istiqamətində də atəşkəs pozulub. Artıq dərinlik o qədər artıb ki, düşmənin bütün təminatı kəsilib. Bir neçə yerdə ağ bayraqlar da qalxıb, deyə Səxavət Məmmədov vurğulayıb.